22 ildir Hacı Bala Abutalıbov Bakı Şəhər İcra Hakimiyyətinin başçısıdır. Bu illər ərzində onun müxtəlif xidmətləri olub, amma insanlar onu daha çox məzəli söhbətləri ilə tanıyır. Xalq nə deyirin sualı belədir. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Abutalıbovun fəaliyyətindən razısız ya narazı? Bəli, çox razıyam. Küçələrin abadlaşmasından, hər yerin gözəl parkların düzəlməsindən. Şəhərin abadlaşması məsələləri bula. Belə şeylər də yaxşıdır, amma bəzi məsələlər var ki, razı olmaq olmaz. Xeyr. Razıyam. Şəhəri gözəlləşdirib, çalışır, bizim üçün çalışır. Amma xaricdən gəlib, baxırlar bizim şəhərimizə, fəxr edirik. Nədir? Böyle güzel bağlar gitti ki bizim için. Niye? Hiç çekmeyin de. Razı da öğren. Niye? Onun çünkü de bak her yan bak gör tört ökündü. Gazıyırlar gene örtürler. Örtürler gene tezeden. Böyle şey olar. Siz o zaman babam müəllimin yüzünü de görmemişim ama hiç vaxt böyücü günahlandırmıyor. Özümüzün de günahımızı görmek lazımdır. Hiç bu remont edibler. Hiç bir ay keçmir gene gazıyırlar. Ne kadar olar? Ne kadar kazımak olar bu şehri? Hayır. Şehir yok, göz kabağında, her şey göz kabağında. Elbette razıyım. Yerlimiz düzgün, niye razı olalım ki? Ne faaliyet görüb ki? Onun faaliyetinden devlet özü razı kalsın. Bizim ne tarifi? Benim işim düşmüyor, ona razı kalım kalmayayım deyemem. Geçe görsənir şehir olabilir ama yani daha işlek olan yollar biz tələbələrik. Biz marşrutlardan çok istifadə edirik, avtobuslardan çok istifadə edirik. Yollar yaxşı vəziyyətdə deyil. Səliqəlilik yaradır hər yerdə. Hamımız xoş deyirik bu səliqəyin də səhmanı. Elə bir narazılığım yoxdur mənim. Yox, razı deyiləm. O gül bayramların ki eləyirə, milyonları tökür ora. O cəmaatın pensiyasını qaldırsaydılar, ondan 1000 dəfə yaxşı olardı. Cəmaatın təqayüçülər bilmirlər dərman pulunu hardan alsınlar. Ancaq milyonlar gedir o gül bayramlarına. Kimə lazımdır o? Heç kimə o lazım deyil. Bu gözəlliyi varsa, Abutalıbov da nəyə görə biz narazı olmalıyıq ki? Onun fəaliyyəti yoxdur ki. Çox yeniliklər gətirib. Avropanın ən gözəl şəhərlərlə müqayisə edilmək olar. Hər birimiz fəxr eləməliyik, belə şəhərdə yaşayırıq. Hər şey qəşəkdir, hər şey əladır, gözəldir, təmizdir. Yox, çox doğrudan qəşəkdir. Razıyıq. Biz yaşa Azərbaycanın heç kimindən razı deyilik. Belə yaşayış olar. Şəhərimiz çox gözəldir. Get-gedə inkişaf eləyir. Prezidentimizin səyidir də. Bu da həlbət prezidentimizin sərəncamlarını yerinə yetirir. Şəhərdə abadlıq yaradır, təmizlik yaradır. Bu hamısı Hacı Balanın fəaliyyətidir. Mən onun fəaliyyətini bilmirəm vallahi. Onu bilirəm ki, gör bura kürətir, fardır. Öz öhdəliyini yerinə yetirir məncə. Razıyam. Baxır baxlar şəhərin abadlığına yaxşı fikir verir. Kimdən razıyıq ki, Hacı Baldan da razı olaq? Normal, yaxşıdır. Bakı abadlıq işləri görülüb, Bakı get-gedə gözəlləşir, onun üçün razıyıq. Gördük işlərin hamısından razı, bizi qan edir. Hacı Balı ilə mənim nə işim var? Hacı Balı ilə elə bir yaxınlığım yoxdur. Fəaliyyətinə baxırıq, əlbət ki, o hamısı, mən elə başa düşürəm ki, onun öz fəaliyyətindən çox prezidentin fəaliyyətidir ki, o tələb edirlər ki, onu da tik, oranı da düzət, buranı da düzət, ancaq görsən o səhvləri də var da. 50-50. Bizə lazımdır, nə Abutalıbov, nə o birisi, nə o birisi. Hamısı bula qovməqribi hakimiyyətidir.